Facebook sosial şəbəkəsində səhifələrin birində xalq artisti Aygün Kazımovanın qəzəyə düşdüyü və qəzə zamanı dünyasını dəyişməsi haqqında xəbər yayılıb. Sosial şəbəkədə Aygün Kazımovanın şəklini və bu sözləri paylaşıblar. Bugün saat 18:15-də avtomobil qəzası keçirən Aygün Kazımova elə yerindəcə dünyasını dəyişib. Allah rəhmət etsin. Yalan xəbərə ilk reaksiya müğənninin dostu prodüser Tolikdən gəlib. Bunu kim yazıb ya da yazdırıbsa əzizinin başına gəlsin. Adam reklam məqsədi güdüb insanları yalan xəbərlə öz səhifəsinə ya da ki profilinə cəlb etməz. Aygünün ölümünü istəyənin əzizi ölsün. Aygün də, mən də gəlim onların yasına.